Axşamınız xeyir, hörmətli tamaşaçılar, region xəbərlərində xoş gördüyü studiyada Natəvan Babayeva da əvvəlcə əsas xəbər başlıqları ilə tanış olun. Kəlbəcər və Laçın ərazisində dislokasiya olunan hərbi hissələr qışa necə hazırdır? Müdafiə Nazirliyi Vətən müharibəsində şəhid olan hərbi qulluqçuların yeni siyahısını dərc etdi. Mingəçevirdə yanğın həyəcanı, şəhərin mərkəzi bazarında nə baş verdi? Covid-19'a yoluxanların sayı yenə də 2000'in üzərindədir. Koronavirustan vəfat edənlərin sayında da artım var. Bu mövsüm Feyxua bağlarında məhsul niyə azdır? Bu təsərrüfat sahiblərinin qazancına təsir edəcəkmi? 21 oktyabr 2020-ci il, ötən ilin bu günü davam edən vətən müharibəsində rəşadətli ordumuzun şanlı zəfər yürüşü nəticəsində düşmən daha ağır zərbələr alır, geri çəkilməyə məcbur edilirdi. Düz bir il əvvəl bugün Zəngilanın strateji əhəmiyyətli Mincivan qəsəbəsi, eləcə də Xurama, Xumarlı, Sarıl, Babaylı, Üçüncü Ağalı, Hacallı, Qıraq Müşlan, Üdgün, İçəri Müşlan, Məlikli, Cahangirbəyli, Turabad, Baharlı kəndləri düşmən tapdağından azad edildi. Düşmən cəhbənin digər istiqamətlərində də ağır məğlubiyyətə uğradıldı. Bugün Füzuli rayonunun Gecəgözlü, Aşağı Seyid Əhmədli, Zərgər, Cəbral rayonunun Baylan, Papı, Tuluz, Hacılı və Tinli kətləri də Azərbaycan ordusunun nəzarətinə keçdi. Prezident İlham Əliyev özünün Twitter səhifəsində bu kəndlərin tam azad edildiyini açıqlayaraq ordumuzu və xalqımızı təbrik etdi. Kəlbəcər və Laçın rayonları ərazisində dislokasiya olunan hərbi hissələrin qışa hazırlığı yoxlanılıb, Müdafiə Nazirliyinin rəhbərliyinə məruzə edilib ki, hərbi hissələrdə yataqxana və xidməti otaqlar fasiləsiz istilik sistemi ilə təmin edilib, silah və texnikanın payız qış mövsümünə keçidi təşkil olunub. Hərbi qulluqçuların ərzaq və isti geyiminə təminatı normaya uyğun şəkildə icra edilib, yüksək dağlıq və sərt iqlim şəraiti olan ərazilərdə dislokasiya olunan bölmələrə normadan əlavə təminat və təchizat vasitələri ayrılıb. Silah və texnikanın qış dövründə fasiləsiz və dayanıqlı istismarını təmin etmək məqsədi ilə bütün hərbi hissələr mərkəzləşdirilmiş qaydada yüksək keyfiyyətli yanacaq sürtkü materialları, digər zəruri ehtiyat hissələri və avadanlıqlarla təmin edilib. Döyüş texnikalarının və hərbi nəqliyyat vasitələrinin yanacaq sürtkü materialları mövsümü tələblərə uyğun olaraq dəyişdirilərək mürəkkəb və soyuq iqlim şəraitində istismar olunması üçün hazır vəziyyətə gətirilib. Vətən sevgisi, düşmənə nifrət, torpaqlarımızı işğaldan azad etmək istəyi və əzmi ilə döyüşə girən qəhrəman oğullarımızdan danışacaq yenə. Rütbəsindən və yaşından asılı olmayaraq rəşadət göstərib hər qarış torpaq uğrunda vuruşan igidlərimizdən. Təxminən 3000 nəfər bu yolda canından belə keçib. Bugün onların daha ikisinin dəyərli həyat hekayəsindən danışacaq. Qəbələdən mayor Natiq İsmailov və Abşerondan əsgər Rəşad Mehdiyev də bir ömür borclu olduğumuz oğullarımızdandır. Vətən müharibəsi başlayanda mayor Natiq İsmailov cəmi 3 ay idi ordudan təxris olunmuşdu. 20 ildən artıq çəkən hərbi xidmətinin bir hissəsi Murovdağla bağlı idi. Hər zaman ürəyindən dağın o bir üzünü də azad görmək arzusu keçib. Müharibə başlayanda bu arzusunu həyata keçirmək üçün hazır saxladığı zabit formasını yenidən geyinib hərbi komissarlığa getdi. Uşaqlığında necə olub, bu 40 yaşında da elə olub. Vətənlə bağlı oğlan olub. Elə bil, onun ürəyinə damıtmış. Bu paltarı, o hazırlı, ütülü, əyəqqabısı, manzı saxlayıb. Elə ki, bu havaqsa buna gərək olacaq yenə də. Bayraq məndik. Qələbə bayrağı. Məkanın cənnət, cənnət olsun oğul, qəbrin. Natiq İsmailov 2016-cı ildə aprel döyüşlərində də iştirak edib. Vətən müharibəsinə isə Füzuli rayonundan qatılıb. Sentyabr ayının 27-sində döyüşlər başladığı ilk gündən Azərbaycan ordu sıralarına qatılaraq, əskər öz əskərlərini və zabit yoldaşlarını darda qoymayaraq xidmət yoluna ön salı hərbisiyə Füzuli rayonuna yollandı və Füzuli rayonunda geniş döyüş yolu keçərək, düşmənə böyük ağır itkilər, zərbələr indirərək, öz də qəhrəmancasına şahid olmuşdu.
Şəhid Mayor Natiq İsmailov Qəbələ rayonunun Bunud kəndində dəfn olunub. Şəhidliyinin il dönümündə ailə üzvləri, döyüş yoldaşları, ictimaiyyət nümayəndələri məzarını ziyarət etdilər. Bundan əlavə kənddə xatirə bulağının da açılışı oldu. Onun şücaəti dövlət tərəfindən də yüksək qiymətləndirilib. Respublika prezidentinin sərəncamları ilə ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Vətənə 4 övladı əmanət qalıb. Fəxr edirəm ki, Natiq kimi insanın həyat yoldaşı olmuşam. Nə qədər işdən yorğun da gəlsə, heç vaxt o işdəki yorğunluğu, stresi, acığı evdə yaşatmazdı. Xoş sözlə, xoş rəftarla günümüzü başa vururduq. Abşeron rayonunda isə şəhid Rəşad Mehdiyevin xatirəsinə tikilən bulağın açılışı olub. Mərasimdə iştirak edənlər onun xatirəsini ehtiramla anıblar. Rəşad 1997-ci ildə Xırdalan şəhərində doğulub. Atası 1-ci Qarabağ müharibəsinin iştirakçısı olduğundan həm o, həm qardaşı vətənpərvərlik ruhunda böyüyüblər. Cəmşid Naxçıvansk adına hərbi liseydə təhsil alıblar. Orta məktəbdə oxuyurduq, gəldi mənə evdə Cəmşid Naxçıvansk adına hərbi liseyə getmək istədiyini dedi. Yəni elə bir duyğu ilə, elə bir hisslərlə onu bizə deyirdi ki, yəni mən istər-istəməz dedim ki, yox, mən də gedəcəm ora hərbi liseyə. Hərbi liseyə getdik, biz ikimiz də Cəmşid Naxçıvanskda hərbi liseyin tələbələri olduq, kursantları olduq. Rəşad sonra Texniki Universitetin İnformasiya və Telekommunikasiya Texnologiyaları fakültəsini bitirib və Elektron Hökumətin İnkişafı Mərkəzində işləyib. Vətən müharibəsinə könüllü gedib. Həmişə ailədə vətənpərvərlik söhbətlərimiz çox olub. Biz yəni bayrağa, torpağa, vətənə böyük bir sevgimiz olub. Eyni zamanda da Rəşad bu tərbiyə ilə böyüyüb. Elə bir ki, bir fürsət düşdü Rəşad çünki. Könüllü olaraq getdi. Çünki o, belə deyək də, neçə illərdir, bəlkə də həsrətində idi ki, getsin, bu torpaqlarımızı azad eləsin. Rəşad Mehdiyev Füzuli və Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak edib. Oktyabrın 20-sində Xocavənddə Ərgünəş yüksəkliyi uğrunda gedən döyüşlərdə şəhid olub. Dövlət başçısının sərəncamları ilə ölümündən sonra vətən uğrunda Füzulinin və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Biz hamımız onunla fəxr edirik. Bizim ailəmiz əvvəl atamın sayəsində qazi ailəsi olub, amma indi artıq şəhid ailəsidir bizim ailəmiz. Biz şəhidimizlə fəxr edirik, o bizim başımızın tacıdır. Elektron Hökumətin İnkişafı Mərkəzi də əməkdaşı olan şəhid Rəşad Mehdiyevin xatirəsini yaşatmaq üçün bir sıra tədbirlər görür. Mərkəzin konfrans zalı onun adını daşıyır. Əli Səmədov, Qeysər İman, Günel Habilqızı, Xəbərlər. Yeri gəlmişkən Müdafiə Nazirliyi Vətən Müharibəsində şəhid olmuş hərbi qulluqçuların siyasını dərc edib, Silahlı Qüvvələrin Vətən Müharibəsində şəhid olmuş hərbi qulluqçularından oktyabrın 21-nədək dəfn edilən 2908 nəfərin, eləcə də itkin düşmüş hesab olunan 6 nəfərin fotoşəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumat təqdim edilir. İlkin itkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və identifikasiyası üzrə işlər davam etdirilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların ruhu qarşısında baş əyirib. 44 günlük vətən müharibəsinin tarixi artıq bu ildən şagirdlərə öyrədilir. Bunun üçün bütün ümum təhsil müəssisələrinin 9-cu siniflərində zəfər tarixi kursu tədris edilir. Kurs üçün dərslik də yaxın vaxtlarda hazır olacaq. Bu barədə Təhsil Nazirinin müavini Muxtar Məmmədov Abşeronda müharibə iştirakçısı olan müəllimlərlə görüşdə məlumat verib. Zəfər tarixi dərs vəsaiti artıq yekunlaşmaq üzrədir. Nazirlik tərəfindən bunun sifarişi verilib ölkə rəhbərliyinin tapşırığı əsasında və yaxın zamanda onun təqdimatı həyata keçiriləcək və bütün təhsil müəssisələrinin 9-cu siniflərdə tədris olunması üçün göndəriləcək. Zəfər tarixi dərsliyi hazır olana qədər yəqin ki, hər kəs bu şanlı tariximizi zəfərə doğru irəlilədiyimiz
44 günü kütləvi informasiya vasitələrində yayılan materiallardan öyrənirik. Müharibə salnaməsini təqdim edən əməkdaşlarımızdan danışacağıq. Ermənistanın artilleriya hücumlarını işıqlandırarkən dəfələrlə həyatları təhlükə qarşısında qalsa da peşə və vətəndaşlıq borcunu şərəflə yerinə yetirən Pərviz İmranoğlu və Elgün Qəmbərovdan. Onların 44 günlük vətən müharibəsi zamanı keçdiyi yolu siz də öyrənin. Mən Pərviz İmranoğlu, Azərbaycan Televiziyasının Ağdam, Ağcabədi, eləcə də Füzuli rayonları üzrə fəaliyyət göstərirəm. Elə müharibə başlayan dövrdən də 27 sentyabr tarixindən də elə əks hücum başlayan dövrdən həmin istiqamətdə öz şərəfli fəaliyyətimi davam etdirdim. Həmin vaxtdan Ağdamın kəndləri, Ağcabədinin kəndləri, eləcə də Füzuli rayon kəndləri düşmən tərəfindən ağır artilleriya məruz qalırdı. Onlar mülki əhalini daha çox hədəf seçirdilər. Mülki əhali ziyan çəkirdi, onların evləri dağıdılırdı, yandırılırdı, onların mal qarası tələf olurdu, özləri xəsarət alırdı. Biz bunların hamısının şahidi olduq bu müddətdə və çalışdıq ki, Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın mülki əhalisinə qarşı törətdiyi vəhşilikləri biz yerli ictimaiyyətlə yanaşı dünya ictimaiyyətinə də çatdıraq. Elə sonuncu gün Ağcabədi rayonunun Yuxarı Qiyamətdini kənd ərazisində biz yolu keçərkən kəndin ərazisinə girirdik. Elə orada 2-3 saniyənin söhbəti oldu ki, və həmin yolun içini vurdular. Ağır artilleriya mərmisi idi. Yəni burada biraz şanslıq da deyək, bəxt deyək. Yəni 2-3 saniyə əvvəl düşsəydi və yaxud biz tez keçsəydik üzərimizə düşə bilərdi və biz də xəsarət ala bilərdik. Yəni bizim qorunmağımızda bizim geyimimiz də önəmli rol oynadı. Eləcə də biz branjlet və kaska ilə təmin olunmuşuq. Onların da çox böyük önəm oldu ki, biz qəlpə yaralarından, qəlpələrdən qoruna bildik və digər təhlükəsizliyimizi çalışdıq ki, qoruyaq. Yenə deyirəm, yəni düşmən tərəfi baxmırdı ki, yəni orada olan kimlərdir, mülki əhalidir, hərbiçidir. Yəni onlar bizim döyüşçülərlə müharibə aparmaqdan əlavə daha çox mülki əhalinə müharibə aparırdılar. Çünki biz bunun şahidi olurduq və görürdük ki, onlar tərəfindən atılmış mərmi düz evlərin üzərinə, insanların sıx toplaşdığı yerlərə, oralara atılırdı. Yəni bu təsadüf olsaydı bir dəfə, iki dəfə olardı. Elə təkcə onu qeyd edelim ki, yüzlərlə ev, elə mən işlədiyim fəaliyyət göstərim ərazi, yüzlərlə ev dağıldı, yüzə qədər ev, hətta yüzdən çox ev zərər gördü. Yəni bunlar hamısı Ermənistan Silahlı Qüvvələrinin sırf mülki əhali ilə mübarizə apardığını, müharibə apardığını bir daha göstərdi. Yəni, bunu şahidi olmaq o qədər də asan deyil. Çünki insan həyatıdır, insan faktorudur burada rol oynayır. Biz həmin vaxtı həm onlara kömək göstərmək, həm onların əlindən tutmaq, rəhimli eləmək, onunla da yanaşı biz öz peşə fəaliyyətimizə davam elətdirmək paralel olaraq qarşımızda dururdu. Ona görə çalışdıq ki, bütün onları dünya ictimaiyyətinə göstərək. Və əsas da biz burada informasiya təhlükəsizliyini nəzərə alırıq belə yerlərdə və bu müharibədə də çalışdıq ki, informasiya təhlükəsizliyini qoruyaq, operativliklə yanaşı, dəqiqliklə yanaşı, həm də vacib olan informasiya təhlükəsizliyidir ki, bu da çox vacib bir amildir. Ona görə ki, bizim göstərdiyimiz bir kadr, bizim dediyimiz bir söz bizim ordumuz üçün çox böyük, belə deyək, faciəyə səbəb ola bilərdi. Çünki biz paralel olaraq da o tələsik bir vaxtda, operativ bir vaxtda biz çalışdıq ki, o informasiya təhlükəsində gözləyək və diqqət eləyək, bu şeylərə diqqət eləyək. Yəni, o müharibə şəraiti əvvəlki biz fəaliyyət göstərdiyimiz jurnalistikadan tamam fərqlidir. Biz bunu burada həm təcrübə qazandıq, həm də bir daha şahid olduq ki, burada tamam fərqli istiqamətdə işləmək lazımdır və daha çox dəqiqlik və diqqət göstəriləsi məqamlar var. Mülki əhali arasında əhval-ruhiyyə o qədər yüksək idi ki, biz hər hansı bir həyətə gəlirdik, dərhal yanğın olan vaxtı, dağıntı olan vaxtı, ölüm olan vaxtı, sual verməyə düzdür. Həmin vaxtı çəkinirdik bir tərəfdən ki, bunun yaxını qətlə yetirildi. Elə həmin vaxtı ona sual versək, bizə nə cavab verər? Amma inanırsınız ki, hər kəs deyirdi ki, bizim bütün nəyimiz varsa, bütün varımız, dövlətimiz, evimiz, eşimiz hamısı orduya qurban olsun. Bütün hamısı, dağılan bütün evlər əskərimizin bir saçına qurban olsun. Siz təsəvvür edirsiniz ki, bu necə bir birlikdir. Azərbaycan xalqı bu müharibədə çox gözəl bir birlik nümayiş etdirdi. Hər kəs öz sahəsində, jurnalisti jurnalist kimi, həkimi həkim kimi, silahlı vətəndaşı vətəndaş kimi, hər kəs çox böyük bir birlik göstərdi və bu birliyin nəticəsində də ki, əlbəttə biz qələbə qazandıq. Ölkədə epidemioloji vəziyyətə nəzər salaq, daha 2005 nəfər koronavirusa yoluxub, 1011-i sağalıb, 20 nəfər vəfat edib, son sutqada 12533 test aparılıb. COVID-19
COVID-19 əleyhinə aparılan vaksinasiyayla bağlı son vəziyyətdə açıqlanıb. Ölkəmizdə daha 32.200 nəfər vaksinasiyadan keçib. Ümumilikdə vurulan vaksinlərin sayı 9.289.672-dir. Bugün Mingəçevir şəhərində yanğın həyəcanı yaşanıb, şəhərin mərkəzi bazarı yanıb, xoşbəxtlikdən heç kimə ziyan dəyməyib. Çünki söhbət şərti yanğından gedir. Bununla belə yanğın söndürənlər hadisə yerinə çatmaqda yenə də çətinlik çəkiblər. Fövqəladə Hallar Nazirliyinin Aran Regional Yanğın Nəzarət İdarəsinin təşkil etdiyi şərti yanğın hadisəsi ilə yanğının söndürülməsi zamanı yaşanan problemlər əyani şəkildə nümayiş olunub. Səhər saatlarında Fövqəladə Hallar Nazirliyinin Mingəçevir yanğından mühafizə hissəsinə şəhər bazarında yanğın baş verməsi barədə məlumat daxil olur. Yanğın söndürənlər dərhal texnikalarla hadisə yerinə yola düşürlər. Bazara qısa müddətə çatsalar da burada çətinliklə özləşirlər. Yanğın söndürmə texnikaları bazara yaxınlaşa bilmir. Səbəb isə yenə yaranmış süni maniyələrdir. Əlbəttə, bütün bunların hamısı təlimdir. Yox, həqiqətən bazarda yanğın olsaydı, nəticəni təsəvvür etmək heç də çətin deyil. Dövlət Yanğın Xidmətinin Aran Regional Yanğın Nəzarəti İdarəsinin təşkil etdiyi təlimdə yanğın söndürənlərin qarşılaşdıqları problemlər praktiki olaraq nümayiş olundu. Göründüyü kimi, vətəndaşların avtomobillərini harada gəldi saxlamaları, eləcə də ərazidəki əlavə süni maniyələr yanğın söndürən texnikanın hərəkətini tam iflic etdi. Ticarət müəssisəsinin ətrafında, nəqliyyat vasitələrinin pərakəndə, təyin olunmamış yerlərdə, əsasən də yanğına qarşı su təchizatı sistemlərinin bilavasitə yaxınlığında park etmələri yanğın avtomobillərinin obyektə yan almasına və o şərti yanğının söndürülməsinə maneçilik törətdi. Məhz bu hallar yanğını vaxtında lokallaşdırmağa imkan vermir. Nəticədə yanğın daha geniş ərazini əhatə edir, dəyən ziyan artır. Belə vəziyyətdə bütün məsuliyyət obyekt sahiblərinin üzərinə düşür. Təlimlə planlaşdırılan şərti yanğın nöqtəsi bu dayandığımız yerdir. Yanğın söndürənlər əraziyə vaxtında çatsalar da, süni maniyələr səbəbindən hadisə yerinə təqribən çatmaq üçün yarım saata qədər vaxt sərf etdilər. Belə vəziyyətə görə təqsirin bir hissəsi də vətəndaşların üzərinə düşür. Dar yollarda avtomobillərini saxlayanları, yol ortasında piştaxta qoyub alış-veriş edənləri qınamaqla bəlkə də belə halların qarşısını almaq olar. Ona görə də Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Xidməti bundan sonra da vətəndaşlar arasında maarifləndirici tədbirləri davam etdirəcək. Eyni zamanda inzibati tədbirlər də görüləcək. Bu inzibati xətaların aradan qaldırılması üçün qanuna müvafiq tədbirlər görüləcək. Yəni xətalara yol vermiş şəxslərin istər fiziki, istər vəzifəli, istərsə də hüquqi şəxslərin inzibati məsuliyyətə cəlb olunması, gələcəkdə bu hadisələrin baş verməməsi üçün, əməli işlərin görülməsi üçün müvafiq yazışmaların aparılması, əlbəttə ki, bu fəaliyyətin daimi olaraq nəzarətdə saxlanılması olacaq. Mingəçevir bazarında bugün yanğının baş verməsi xəbəri təsdiqini tapmadı. Əgər real hadisə qeydə alınardısa, nəticənin ağır olması qaçılmaz idi. Zərərin böyük olmasını istəmiriksə, yanğın söndürənlər üçün hər birimiz şərait yaratmalıyıq. Elnur Tofiq, Elmin İsfəndiyarov, Tural Orucov xəbərlər. Bölgələrin təsərrüfat həyatından da xəbərimiz var. Bu mövsüm feyxua bağlarında məhsul azdır. Buna səbəb nədir və bu amil təsərrüfat sahiblərinin qazancına təsir edəcəkmi? Bu və digər suallara əməkdaşımız Pərvanə Nəhmət qızı Lənkərandan hazırladığı reportajda aydınlıq gətirib. Birinci dərimdə mən yığmışam 350 kilo, 350. İkinci dərimdə yenə belənçəli dərmiş, elə dərmişi. İndi 3-4-cü dərimdə gəlirik, yenə Allah bərəkət versin. Ailəmiz dolanırıq, buna pay veririk, ona veririk, kompot bağlayırıq, mürəbbə bişiririk, hər bir şey olur. Ölkənin ən böyük sitrusçuluq rayonlarından olan Lənkəranda bir neçə gündür feyxua yığımına başlanılıb. İlkin nəticə isə belədir. Məhsuldarlıq aşağıdır. Rıvo kənd sakini Vahid Qubadov pay torpağının 1 hektarında 10 ildir ki, feyxua bağı salıb. Deyir ki, bu mövsüm məhsuldarlıq əvvəlki illərlə müqayisədə 2 dəfə azdır. Bağından 3 ton məhsul gözləyir. Keçərik hər gün. İşçilər işləyirdi, günə 1 ton, 1 ton yarım məhsul yığa bilirdi. Bu il ancaq hər 3 gündən bir
işçiler işləyir, 300-400 kilogram yığa bilirik. Keçən il bu vaxtı bu feyxuan çox iri gilə idi. Bu il havaların quraq keçmək məqsədi ilə göz qabağındadır, xırdadır. Ona görə biz də məcburuq ki, 3-4 gün gözləyək, biraz iri olsun, biz də meyvəni yığaq. Məhsuldarlığın aşağı olmasına gəlincə, bu ilk növbədə qış aylarında havaların sərt keçməsi ilə əlaqədardır. Buna da əsas səbəb qış aylarında yağan qarın nəticəsində məhsuldar budaqların bir qisminin sınmasıdır. Bundan başqa, iyul ayında da çiçəkləmə dövründə yağan intensiv yağışlar nəticəsində çiçəklər çürüməyə məruz qalıb. Feyxua istehsalı aşağı düşsə də fermerlər nəticədən narazı deyirlər. Çünki Rusiya və digər ölkələrə göndərilən məhsul yaxşı qiymətə satılır. Bunu indi Rusiya bazarlarına alır. Gətirirlər, buradan gəlirlər, məndən götürürlər, aparırlar. Bunun balacası götürür indi bu dəqiqədə 1 manata balacaları. Ne srednis də srednis, ortası orta var. Onun böyüyü 1.50-1.60-a gedir. 2 manata da gedir. İri fermer təsərrüfatlarında feyxua yerində tədarük edilir. Kiçik təsərrüfat sahibləri isə məhsulu satmaq üçün sitrus bazarına gətirirlər. Bura isə Lənkəranın sitrus bazarıdır. Ayrı-ayrı fərdi təsərrüfatlardan gətirilən meyvə tədarükçülərə satılır və tədarükçülər də meyvəni beləcə çeşidləyərək Rusiyanın, Ukraynanın, Belarusiyanın və digər MDB ülkələrinin bazarlarına yola salırlar. Elə mallar var, 1 manatdan tutmuş 2 manat 50 qəpiyə kimi insanlar gətirib rahat öz mallarını burada satırlar, biz də tədarük edirik. Bütün Rusiyanın, demək, Svirlovskidan tutmuş, bütün Rusiyanın Piterə kimi, Kazana kimi, Samaraya kimi, Moskvanın özünə kimi bütün yerlərdə, demək, gəliblər, oradan daşıyırlar regionlara. Bunların da hərəsinin orada müqaviləsi var. Yəni, müqavilə bağlayır mağazından, mağazınlar götürürlər. Bugünə dək Astara və Lənkəran rayonları üzrə Rusiya və digər MDB ölkələrinə 100 min tondan çox feyxua ixrac edilib. Məhsul yığımı dekabr ayına dək davam edəcək. Ümumiyyətlə, Lənkəranda 1600 hektar sitrus və subtropik meyvə bağları var ki, bunun da 500 hektarı feyxua sahələridir. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Röya Qarabağlı, Xəbərlər. Və sonuncu reportajımız ölkənin tanınmış rəssamları Qubada toplaşıblar. Burada rəngkarlıq simpozyumu keçirilir. Artsona Vik simpozyumunun bu dəfə zəfərimizin il dönümü ərəfəsində keçirilməsi səbəbsiz deyil. 44 günlük vətən müharibəsində qalibiyyətdən ilhamlanan rəssamlar əsasən müqəddəs savaşa qalxan oğullarımızın qəhrəmanlığını vəsf edən mövzulara üstünlük verirlər. Əsərdə gördüyünüz kimi bu insan iki əldə iki dənə gül tutur. Bu da bir simvolik xarakter daşıyır. Bu, dediyim kimi, iki tərəfli təbiəti əks etdirir. Mədəniyyət və sosial yönümlü bu layihənin məqsədlərindən biri də rəssamların gözü ilə bölgənin turizm infrastrukturunu, tarixi abidələri, unikal coğrafiyası ilə tanış olaraq onları təbliğ və təşviq etməkdir. Qubanın bilirsiniz, təbiəti çox gözəldir. Bunlar rəssamlara böyük təsir eləyir. Mən inanıram ki, yenə də bu Qubanın mənzərəsi, Qubanın gözəlliyi rəssamlara böyük təsir edəcək və yeni əsərlərin yaranmasına gətirəcək. Qubada olan bugünkü payız əhval-ruhiyyəsi bir növ rəssamlarımızın da deməli, yaradıcılığına müsbət təsir göstərir. Qısa müddətdə görürsən ki, necə gözəl əsərlər ortaya çıxılır. Bu baxımdan mən də burada ki, digər rəssam yoldaşlarımızın da əsərlərini, onların yaradıcılıq fəaliyyətini də izləmə imkanı əldə edirik. Tədbir çərçivəsində rayonun orta məktəblərinin hər yaş həddini əhatə edən və rəssamlığa həvəsi olan gənclərə ustad dərsləri keçiriləcək. Eləcə də peşəkar rəssamların dünya rəngkarlıq sənəti ilə bağlı mühazirələr olacaq. Simpozium bitdikdən sonra rəssamların ərsəyə gətirdiyi rəsim işlərini biz həmin məkanda sərgiləyirik ki, rayon cəmaatı, rayon sakinləri, o cümlədən qonaqlar, turistlər gəlib sərgidə həmin rəsm əsərlərdən tanış ola bilsinlər. Rəsm əsərlərinin özünə gəldikdə isə rəssamlar sərbəst mövzularda nə istəyirlər, öz beyninin məhsulunu kətana köçürdülər, öz fikirlərində azadlar. Simpozium günlərində incəsənət xadimlərinin Quba ictimaiyyəti qarşısında konsert proqramı ilə çıxışı da nəzərdə tutulub. Elnur Teymurov, Elçin Qurbanov, Xavər Zayırova, Günna Sacıyeva, Xəbərlər. Və salam, mənim çatdıracaqlarım bu qədər. Qarşıda isə sizi həmkarım Səbuhi Vagifoğlunun təqdimatında iqtisadiyyat xəbərləri gözləyir. Diqqətiniz bizdə olsun. Sağ olun, sağ olun, sağ olun.